Salam əziz dostlar, əziz izləyicilər. Biz zaman zaman ünvanlı sosial yardımın verilişində olan problemlərdən danışmışıq. Adamlar var, aylarla sənədlərini yığıblar, min bir zülümlə, min bir əziyyətlə göndərirlər. Onlara cavab olaraq gəlir ki, sizin sənədləriniz araşdırmadadır, gözləntidədir. 3 aydan sonra imtina gəlir. Niyə imtina gəlir? Birinə deyirlər, torpağım var, birinə deyirlər, maşınım var, birinə deyirlər, nə bilim, 5 ay, 5 il, 10 il bundan qabaq sənin adında bir etibarnamə olub və s. və ilaxır. Min bir hilə ilə dövlətin az təminatlı ailələrə verilən o yardımı ancaq kəsmək, ancaq onu necə eləyək ki, vətəndaş bu yardımı almasın, bu yardımdan faydalanmasın. Cəlilabad rayonunun Şabanlı kənd sakini Sadıqov Asif bizə bir müraciət göndərib. Görək, bu niyə ünvanlı sosial yardım ala bilmir? Niyə 3 övlad atası 400 manat, 350 manat əmək haqqı alan adam bugün ünvanlı sosial yardımdan faydalana bilmir? Daha neyləmək olar ki, ünvanlı sosial yardım alsın vətəndaşlar? Baxaq görək, Cəlilabad rayonu Şabanlı kənd sakini Sadıqov Asif nə istəyir? Salam, hər vaxt xeyir olsun. Mən Cəlilabad rayonu Şabanlı kənd sakini Sadıqov Asif Nadiroğlu. Aprel ayının 1-i 2026-cı il Dövlət Sosial Müdafiə Fonduna sosial yardımla bağlı müraciət eləmişəm. 2 aydan sonra mənə imtina gəlib. İmtinanın səbəbi məni işə götürən vətəndaş mənim sosial ödənişlərimi tam ödəmir. Amma əksinə, mənim sosial ödənişlərim tam ödənir vaxtında. Araşdırdım, zəng vurdum 142 çağırış xidmətinə. Mənə bildirdilər ki, 2025-in mart, aprel, may ayları sənin sosial ödənişlərin ödənilmədiyinə görə 2026-cı il aprel ayının 1-i ünvanlı dövlət sosial yardımına müraciət sənədi imtina gəlmənin səbəbi 2025-ci ildə sosial ödənişlərin tam olmamasıdır. Bəs yaxşı, mən 2025-ci ildə sosial yardım almışam. Necə mənim sosial ödənişlərim tam ödənilməyibsə, bu sosial yardım mənə niyə imtina vurmayıblar? Niyə mənim sosial yardımımı kəsməyiblər? Bunu qoyduğum bilirəm. İndi yenidən müraciət eləmişəm 12-sində. Baxıram, simada görsənir ki, qurumlar arası yoxlanış mərhələsindədir. Zəng vurmuşam, bu günləri soruşuram 142 çağırış xidmətindən. Mənə bildirirlər ki, təzə göndərilən sənədlərdə hamısında sistemdə belə görsənir. Neyle? Gözləyirəm, onu da gözləyirəm. İndi keçək öbürsü məsələyə. Mən 400 manat maaşa işləyirəm. Üzr istəyirəm, mənim 3 oğlan övladım var. Bu 400 manat maaşı o sistem qarşısında oturan Dövlət Sosial Müdafiə Fondunda oturan hər bir sistem arxasında oturan hər bir belə deyim də sənə, onun kompüterin qarşısında oturan oğlana mən 400 manat maaşı verirəm. Gəlsin 400 manat maaşla uşaqlara təhsil də versin, aylıq ödənişləri də eləsin, kommunal xərcləri də ödəsin. 400 manat maaşla. Mən 400 manat maaş alıram, 3 oğlan övladım var. Mən bunlara təhsil verməliyəm. Düzdür, 400 manatdan mən necə bunlara təhsil verim? Necə bunlar mən yetişdirim vətənpərvər övlad olsunlar? İndi 2 ildən sonra mənə çağırış vərəqəsi göndərəcəksiniz ki, hərbi xidmətə çağırış üçün Sadıqov filan kəs gəlsin hərbi xidmətə. Bunları mən necə yetişdirməliyəm ki, bunlar da vətənə layıqlı övlad olsunlar, vətəni qorusunlar. 400 manat maaş təyin edibsiniz. Maaşla mən necə bunları saxlayayım? Yaxşı. İqtisadçı Vüqar Bayramov çıxışında vurğulayıb ki, hər bir adam başına 300 manat Dövlət Sosial Müdafiə Fondundan ehtiyac meyarı təyin edilib. Siz bunu necə hesablayırsınız ki, adam başına deyirsən ki, 99 manat 70 qəpikdən adam başına pul hesablanır. Burada mənim o aylıq nə qədər gəlirim var ki, siz onu 99 manat 70 qəpikdən hesablayırsınız. Yaxşı, bu İqtisadçı Vüqar Bayramovun çıxışı yalandır. Dövlət prezidentinin onda yalan danışır bu Vüqar Bayramov. Ehtiyac meyarı 300 manat. Keçən 285 manat idi, bu il oldu 300 manat. İndi hesablamada 99 manat 70 qəpikdən pul hesablayırsınız. Bu nətər olan şeydir? Xahiş edirəm, artıq dərəcədə cəmaatın haqqın vaxtında, cəmaatın haqqını düzgün hesablayıb, cəmaatın haqqını verin. Mənim payıma düşən pulu, mənə hesablanan pulu siz yarı bölüb, başqa vətəndaşa verirsiniz, yarısını mənim üçün təyin edirsiniz. Xahiş edirəm, jurnalist Elnur müəllimdən, Elnur Şükürovdan xahiş edirəm bu məsələni ictimailəşdirib, dövlət səviyyəsində, qurumlarda yoxlansın. Çox-çox xahiş edirəm.
Təşəkkürlər. Değerli dostlar, Sadıqov Asif'in de gönderdiği müracaatı adiyeti üzere gönderdi ve biz de buradan xahiş edirik ki adamlara kömək eləyin. Adamlar bezib gözləməkdən, adamların canı boğazına yığılıb nə qədər müraciət gəlir, nə qədər adama deyirlər ki sən Allah mənim videomu paylaş, mənim videomu yayımla, biz də yayımladıq. Tədbir görmək adəti qurumların üzərinə düşür. Dostlar, yayımımızı beğenin, paylaşın, kanalımıza abone olun. Sağ olun, sağlıkla kalın.